körpəliyim mənim yadımda da xatırlayıram. Gözünü işığı, mənim əlimi tutub. Qucaqlayıb öpərdim bala. Ata. Yox, mən bilirəm. Mən bilirəm, mənim oğlum ağıllı olur. Pis adamlara qoşulmaz. Pis işlərlə məşğul olmaz mənim oğlum. Elə deyil mənim balam. Ata, bağışla mənə. Salam Akif kişi. Ay qonşu, sənə hər dəfə oğlunun iş yerinin qarşısında durduğunu görəndə inan ürəyin parçalanır. Allah dünyasını versin. İl ərzində narkotik maddələrdən minlərlə insan dünyasını dəyişir. 10 minlərlə insan doğmalarını itirməklə xoşbəxtlikdən məhrum olurlar.